Dəyərli izləyicilərimiz, mənzilimizə keçid elədik. Bu təklifi qətiyyən qaçırmayın. Yəni inanmıram ki, Yasamalda inşaatçılar metrosuna yaxın, Şərəfzadəyə yaxın bu qiymətə belə təmirli, gözəl mənzil tapa bilərsiniz. Mənzilin ümumi sahəsi 85 kvadrat metrdir. Tam müasir üslubda təmir olunub, 3 otaqdır. Mənzil yerləşir 12 mərtəbəli binadır. Mənzil yerləşir birinci mərtəbəsində. Qarajdan lift birbaşa qalxır mənzilin içinə, yəni blokuna. Bura mənzilimizin zal, studiya, mətbəx hissəsidir. Bir dənə baxın, ətraflı olaraq tam təmirlidir. Mənzil dubleks formasındadır, təqdim eləyəcəm. Burada mənzilin valideyn yataq otağıdır. Yasamal rayonu Şərifzadə küçəsinə yaxın, İnşaatçılar metrosuna yaxın bir ərazidə yerləşir. 3 otaq, 85 kvadrat metr, tam təmirli. Bir dənə baxın, təmiri həqiqətən söz yoxdur. Çox ideal təmir olunub. Keçən mənzilimizin burada qardırob, yəni kladovka olan hissəsi. Buradan qalxırsınız, mən pləkanı açmıram və bütün əşyalarınızı oraya yığırsınız. Burada da mənzilimizin belə gözəl, işıqlı pləkan quraşdırılmış uşaq yataq otağıdır. Bir dənə baxa bilərsiniz. Çox gözəl təmirlidir. Mənzilin qiyməti qeyd olunacaq. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.